Bəzən əks tərəfdən deyirlər ki, Rusiya bizə kömək etdi bu qələbəni qazanmaqda. O Rusçu qüvvələr bu mövzunu tez-tez deməli dilə gətirirlər. Bu da yanlışdır. Nədən yanlışdır? Çünki Rusiya Federasiyası və onun rəhbərliyi Azərbaycana yardım etmədi. Sadəcə o Rusiya Federasiyası belə deyək ki, Ermənistandan əlini çəkdi. O 200 ildir bəslədiyi Ermənistandan əlini çəkdi və Azərbaycan da bundan uğurlu şəkildə istifadə edib Qarabağ probleminin xeyli dərəcədə həll olunmasın və yekunlaşdırdıq dediniz. Ondan da razılaşmaq biraz çətindir. Çünki mən bu 20-ci il noyabr 10 noyabr o razılaşmasından sonra bir yazı yazmışdım. Facebook'ta indi de böyük ehtimaldan durur. Dedim ki, Qarabağda Erməni işğalı var idi. İndi ikili bir işğalın şahidi oluruq. Yəni ondan hemen sonra Rusya qoşunlarının oraya yerleştirilmesi ve orada ikili bir işğal vardı. İndi son 19-20 sentyabr böyle diyek Blitzkrieg'inden sonra çok süratli bir ameliyattan sonra, antiterör ameliyatından sonra Ermenilerin ekseriyeti, ben bilmiyorum orada ne kadar kalıp, çünkü Azerbaycan tarafı da demir Ermenistan tarafı değil ki hamsi yedip, ben hiç düşünmüyorum ki oradaki o ucgar kentlerdeki o Ermeni ahalisi gitmiş olsun. Ya da sadece o fiziki imkanları olmayan ahali, Ermeni ahalisi oradan gitmiş olsun. Ne kadar kalmasını ben bilmiyorum. Ama şüphesiz ki bu Ermeni işgalinin sonunu diyebilir. Yani oradaki onların illerinin arkasında durdukları, dire getirdikleri hem Ermenistan'ın hem Rusya'nın Arsak Respublikası'nın bu sonudur. Bu tarihi bir kazançtı. Bunun altını çizer. Ama ne kadar ki Rus kuvvetleri oradadır, ben bu meselenin hallolunduğunu düşünmüyorum. Bakın, siz giriş sözünüzde dediniz ki Rusya hərbi avtomobilləri Kürdəmirə doğru irəliyir. Çok güzel bir haberdi. Bu da Azərbaycan vətəndaşı olarak məni də sevindirir. Ve dediniz ki bu Rusya sülh məramlı deyilən resmen elə deyirlər. O qüvvələr oradaki deməli o nöqtələrini ya buraxılış nöqtəsi mi bilmirəm nə nöqtəsi deyirsiniz. Onu ləğv eləyir. Ama başka bir informasiya da var ki başka yerlerde de onlar dislokasyonu demeli değiştirirler, lokasyasını değiştirirler. Hələlik ki onların talihinden bağlı bence bir karar verilmiyor. Şüphesiz ki Rusya'nın bundan sonra orada kalmasının bir anlamı yoktu, bir mənası yoktu. Ve bunu Rusya'nın resmileri de dile getirirler. Çünkü hansı məqsədlə oraya gediblərsə, indi o yani barış iki demeli o taraf arasında barış yaratmak için demeli oraya yerdirilmişti. İndi elə bir ihtiyacı yoktu ve şüphesiz ki onun Qarabağ'dan çağrılması meselesi gündemdedir. Ama bu resmi açıklama oldu mu bilmiyorum. Siz daha yaxşı bilirsiniz. Gazeteciler yaxşı daha yani anbaan izlemek şansına, imkanına malikdiler. Rusya'nın indi deməli Azerbaycan'a təzyiq istiqaməti bir bu sülh məramlı qüvvələrin orada 4 ildə qalmasının protokollaşdırılması, iki də orada iki ədəd deməli hərbi bazanın yaradılmasından bağlı bir iddialar, xəbərlər ortada gəlsin. Bilmirəm bu nə qədər doğrudur, dediyim kimi rəsmi açıqlama yoxdur. Və tək
Ermeni silahlılarının, teröristlerinin değil, aynı zamanda Rusya hərbi kontingentinin de Qarabağ'dan çıkarılmasından sonra biz Qarabağ probleminin nihayet həll olunduğunu deyə bilərik, danışa bilərik. Bu 3 il əvvəl, o vaxt mən Ankara Üniversitesi'nde işləyirdim. Yayda bura gələndə dostlarım programlarının birinde bir fikir dedim. Dedim ki, eğer Azerbaycan Türkiye'nin yanına alsa ve Türkiye'ni bu prosese koşmuş olsa, onda bizim Qarabağ problemini halletme şansımız artır. Elə eyni fikri başlığa çıkartmışlar. Ondan bir neçə gün sonra, yani bir neçə hafta sonra. Şansımız çoxalır dediniz, yani Türkiye ile birlikte burada işlese, yani halletme şansımız daha çoxdur. Hatta size deyim, o verilişin materialları durur. Dedim ki, Türkiye'siz bu mümkün değil. Azerbaycan tek başına bunu elemesi mümkün görünmür. Ve ondan bir neçə hafta sonra 27 sentyabrda o hadiseler başladı. Bu son geçen bu dövr ərzində də Türkiye'nin bölgede nüfuzunun artmasını şahidiyik. Azerbaycan'la Türkiye arasında ikili ilişkilerin o genişlenmesinin şahidi. Bunun zirve noktası da Şuşa beyannamesidir. Ve bir zamanlar benim bir tezim var idi. Türkiye ile Azerbaycan arasında ilişkilerin genişlenmesinin limiti yoktu. Biraz yani simbolik bir fikirdi. Yani biz her sahada İndi deyək ki, bu hərbi güc sahəsində orduların o yaxınlığı və bəzi məsələlərdə hətta o birləşdirilməsi, hava sahəsinin birləşdirilməsi haqqında xəbər çıxdı. Bizə məlum olan, əlbəttə ki, bu hərbi sahədə daha artıq bir irəliləmələr var və biz bilməyə də bilərik. Və bunlar digər sahələri də şamil olmalı. Diğer sahelerde de, ictimai hayatın diğer sahelerinde de biz Türkiye ile yakınlaşmak mecburiyetindeyik. Bazı adamlar buna itiraz olarak niye, yine de mi büyük kardeş aktarırsınız filan deyip elbette ki ortaya bir top atabilirler. Mesele büyük kardeşte değil. Mesele ondadır ki bu çok mürekkep geopolitik bir bölgede ya da o durumda olan Azerbaycan mehdut gücüyle, yani resmen 10 milyonluk değil mi? 86 bin kvadrakilometrede resmi torpa sahamız var. Dövlət ya da belə deyək ki, ümumilli gelir 46 milyard ya da 50 milyardla ölçülür, ama bakın, ülkenin şimalında bir imperialist güç var. Yani, ve bu imperialist güç 200 ildi buranı alıp istismar edilir ve bir asanlıkla el çekme istemir. Ondan daha artık bir müddette. Belki de yüzyıllarla ölçülen bir İran-Turan çatışmaları da olup, hem fikir bakımından hem savaş baxımından bu məsələni incələyə bilərik, deyə bilərik. Bu tərəfdə de İrandakı Azərbaycanın dövlət, müstəqil dövlətini qəbul eləmir. Azərbaycan Respublikasının müstəqil varlığını özünün təhlükəsizlik problemi sayır. İndi o təhlükəsizlik problemi sayır deyə şübhəsiz ki, Azərbaycan Respublikası öz müstəqilliyindən, bağımsızlığından əl çəkəsi deyil. Və Azərbaycanın qərb tərəfində 10 illərlə son 200-300 ildir Türk-Erməni çatışmasının biz tarixdən şahidiyik, bələdik. Onu da bilirik ki, ermənilər həmişə bura xarici gücləri çəkmək istəyiblər. Özləri özəlliklə bu 1700'lerin sonunda İsrail Ori deyilen bir temeli Ermeni keşisi var idi. Kilisenin numayındası olarak Avrupa'ya gitti. Ondan sonra gitti Piotr'la görüştü. Ve ele orada da öldü. Rusya'da da öldü. Onların esas
Tezisi bundan ibarətdir ki, biz müsəlman əhatəsində qalmış bir xristiyan azlıq bizi xilas edir. Yəni, özləri min cün təxribata əl atacaqlar. Amma deməli, xristiyan qardaşlarından kömək istəyəcəklər. Bu, 10 illərlə davam etmiş bir siyasət. Onun nəticələrlə bağlı biraz öncə danışdıq. Yəni, birinci, ikinci, üçüncü savaş oldu. İndi Azərbaycan özünə gələ bilir. Yəni, baxın, bu 30 ildə Azərbaycan vətəndaşının çəkdiyini bir Azərbaycan vətəndaşı verir. Bunu xaricdə bilməzdir. Yəni, biz o məğlubiyyətin acısını yaşamışıq. O qəhri çəkmişik. Və onu yalnız biz özümüz bilə bilərik. İndi o sona çatır.